bu ailə büdcəsinə, kasıb insanların büdcəsinə təsir göstərəcəkmi? Kasıbların büdcəsi var ki, təsir göstərir. Azərbaycanda unun qiyməti bahalaşıb. Belə ki, Karmen unun bir kisəsinin qiyməti 26 manatdan 36 manata, Fadoğlu unun kisəsi 28 manatdan 38 manata, Sümbül unun kisəsi isə 29 manatdan 39 manata qalxıb. Bahalaşmanın səbəbləri barədə isə hələlik heç bir rəsmi açıqlama yoxdur. Kanal 13 olaraq məhz bu mövzuyla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən əhalinin büdcəsi bu bahalaşmanın təsirsiz ötməsinə yetəcəkmi? Ümumiyyətlə onlar bu bahalaşmanı necə qiymətləndirir? Çox pisdir. Çünki maaşımız çox azdır, indi çörək qalxanda da hər şey qalxacaq və biz o cəhamatı fikirləşən yoxdur. Valla, elə biz bütün günü bunu danışmışıq ki, o çörəyi onu heç qaldırmaq olmaz. Mən ailədə 5 nəfərəm, bir özüm işləmirəm, pensiya alıram, o pensiyada bu dolanışacağı sərf eləmir. Ona görə də ki, qalxmaq istəmirik. 260 manat alıram, 27 il stajım var, 260 manata qalxıb 260-ə. Ondan da ki, 5-5 ailəyəm, heç birimiz dişləmirik. Hamın narazıdır. Heç kim istəməz ki, çörəyin onun qiyməti ya hər şeyin qiyməti qalxıb, dolanma olmuyor. Pensiyonu adam dolanma olmuyor. Gün-günlə qaldı, onların nə vecinə, onlar oturub başda, onlar heç fəhlərin nəzərə almayırlar, pensiyonları nəzərə almayırlar. Artımı işitməmişəm, ikinci artım olmasının qarşısını dövlət imkan verməz. Çörəyin bahalaşması insanlar arasında ümumiyyətlə narazıçılıq olacaq. Çünki çörək vacib məsələdir. Bir dənə də ümidimiz qalıb o artırılmayan çörək qiymətinə. O da artırılsa da, vəssalam. Fikrimiz çox mənfidir. Hələ gözlənilən qiymət artımı yoxdur, əmək haqqında, maaşda, ondan sonra başqa pensiyada, təqaüdlərdə. Bir tərəfdən bütün demək, bazarlarda, marketlərdə qiymətlər qalıb kəllə çarxa, cəmaat neynəsin, nə tərləsin bilmir. Bu nə qədərə ki, əmək haqqın pensiyasını artırsa, ondan 2-3 dəfə artığına qiymətlər ərzaqda, ondan sonra bütün məhsullarda, bəli, hamısında... İki dəfə, üç dəfə artıq ilə qaldırılır. Əhaliyə qarşı heç bir şey xeyirli iş görülmür. Hamısı əhalinin əleyhinə görkür. Pensiyalara 5 manat qaldırırsa, marketlər 15 manat qiymətini qaldırır. Hər şeydə də qiymət qalxımı gedir, ona da nəzərət eləyən yoxdur devlətdə. Kim nə səbəbə qalxır qiymətlər? Bax, nayrazılığımız da ondadır. Bunun qiymətinin qalxması, çörəyin qiymətinin qalxması sizin ailənizə, büdcənizə necə təsir edəcək? Hər şey təsir göstərir daha. Bu, un qalxdı deməli, yavaş-yavaş çörək qalxır. Bu, təsir göstərir daha. Pensiya bəs eləmir daha. Bu, pensiyana dirənci çökən düşəcəyik biz. Biz bu pensiyana heç əl gedəmirik. Gedəmirik. Tələb eləyirik ki, qiymətlərə nəzərət eləsin, mağazinlərə nəzərət eləsin, hər şeyə nəzərət olsun ki, biz əhali də rahat yaşaya bilək. İstəməzdik artım olsun, yəni bu qayda deyəcəksiniz, lap həllə olardı. Şübhəsiz ki, pis təhsil edəcək, yəni hər gün günə iki dənə çörək almaqda ki, belə qəpi də olsa, baha başa gəlcək bizə. İstəməzdik qalxsaq. İstəməzdim ki, çörəyin qiyməti qalxsın, əlbəttə ki, hər kəs istəyər ki, yaxşı dönənsin, yaxşı donaşıq olsun. Bizim taxılımız alırıq, pulla alırıq xaricdən. Bizə neçəyə başa gəlirsə o qiymətə satırıq. Yer üzrünə istehsalımız yoxdur. Yoxdur, mən iqtisadçıyam, bilirəm. Kim dolana bilir ki, mən dolana bilim? Azərbaycanda kim dolanır? Ancaq milyonerlər sür. Cəmatın bu çətin vaxtında onda elə qalxızmaq, biraz sürünən cəmatı daha da biraz çətinə salmalıdır. Bu ailə büdcəsinə, kasıb insanların büdcəsinə təsir göstərəcəkmi? Kasıbların büdcəsi var ki, təsir göstərir. O bizə adiyyatı yoxdur, çoxsa olan olur da, o biz heç nə deyənmərəm vaxtım. Biz deyir, o yəni olan olur, yəni ona heç kimə deyən. Onun bahalanma, çörək başı bahalanmamalıdır. Çörək elə şeydir ki, o gərək qiymət sabit qalsın. Əgər çörək bahalanırsa, çörək un bahalanırsa, ondan bərabər bütün un məmulatı, hamısı bahalanacaq. Bu da əlbəttə ailə büdcəsinə təsir edir.